gəlmiş Lənkəran rayonunda yerləşən İbadi isti su bulağıdır. Müalicəvi əhəmiyyətli bulağıdır. Buna mədə bulağı da deyirlər. Mədə vasıq xəstəliklərindən bağlı müalicəvi əhəmiyyətə malik su olduğu deyilir. Herhalde burada bize danıştılar ki, ve çok sayıda insanlar geldiler burada şaka tapmağa. Su orta temperatürdadır. Neredeyse bir 20-30 derece yeşil edemiyorlar. Ama dediler ki, gerek çok içmesin, dış dışından artık içersen belki hasarı da olabilir. Küçük tamır, biraz yumurta kokulu, belə bir təsiri, belə bir kokulu sudur. Biraz da yerdə də ağaçları bir küçük təsirli olmasındandır. Yüz bıraxır. Süt tamı var. Bulağı da seçək. Maşallah. Qaynar gözü var bulağın. Daşların arasından və ağzın köklərinin boynundan axıb gəlir bu çeşmə. Kim bilir? Yaşı nə qədərdir. Burada da başqa bir gözü var bulağın. O da əlimizi toxunduraq. Bu da eyni temperaturdadır. Digər bir gözü də oradan gəlir. Hamısı bu şəfa bulaqları bu. Dağların qoynundan axır. Gedir. Azərbaycanın hər yeri gözəldir. Son vaxtlar çox danışılır. Müxtəlif cənnət köşələrimizdən o köşələrin bir parçası da Azərbaycanın cənub bölgəsində bir neçə gün öncə biz Masalda olduq, isti suda. Orada da şəfa bulaqları var, insanlar axın edirlər. Həmçinin Lənkəranda da Haftonu adlanan, həm də İbadi bulağı deyirlər bura. Haftonun mənası haft və onu sözlərinin birləşməsindən getirilir. Yeddi bulaq deməkdir. Əksanlara görə burada yeddi bulaq olur. Bu bölgədə göstərin axını gəlir, bu yay günlərində bir axın var. Qarşı tərəfdə də insanlar gəlib orada isti su vanları qəbul edirlər. Onu çəkib göstərəcəksiniz. Palıq ağaclarının əhatəsində olan bu gözəl köşədən istifadə etməyiniz yer var. Sərin hava, gözəl məkan, can dərmanı. İrşan Milli Parkının ərazisində olan bu məkanda həm də yer gəlmişim. Bəbir, ayı, canavar və digər vəhşi heyvanlar da var. Ona görə bura gələnlərdən xahiş olunur ki, təhlükəsizliyə əməl etsinlər, ehtiyatlı olsunlar.